Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve sallallahu ala seyyidina Muhammed ve alihi tahirin. Selamun aleyküm. Hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Səhifə Səccadiyyədən dərslər verilişində hər birinizi xoş gördük. Bizim bəhsimiz Səhifə Səccadiyyənin birinci duasında idi. Yetişdik duanın son hissələrində. İmam Səccad əleyhissalam qeyd olundu ki, Allaha dua edib bir sıra şeyləri istəyəndə Allaha həmd o səna edərdi. Həmdi də birinci dua şəkildə edərdi. Yetişik duanın bu hissəsində. Vəlhəmdülillah. Yenə Allaha həmd edir. Hansı nemətin müqabilində? Əlləzi dəllənə ələt tövbə. Həmd olsun Allaha ki, Allah Teala özü bizə yol göstərib tövbəni. Tövbə qapısını bizə açıq qoyub. Tövbəyə bizi təşviq edib. Quran-ı Kərimdə çoxlu ayələr də vardır ki, kim günah eləsə əzabı, cəzası budur, illəlləzinə. Məgər o şəxslər ki, tabu, tövbə ediblər. Allah Teala özü tövbə yolunu bizə göstərib. Tövbə qapısının açıq olmağı bir dənə böyük nemətdir ya. Hər birimiz insanıq, hər birimizin həyatında böyük kiçik günahlarımız var. Gərək etiraf edək, əl-ismətu li əhliha. İsmət öz əhlinə məxsusdur ki, onlar məsumdurlar. Amma bizlərdən hər birimizin kiçik, böyük, özümüzə məxsus bir sıra günahlarımız vardır. Əgər tövbə qapısı açıq olmasaydı, hər bir günahla biz cəhənnəmə layiq görünərdik. Amma Allah Teala insana fürsət verib, tövbə qapısını açıq qoyub və tövbə qapısının vasitəsilə biz eləyə bilərik yenidən qayıdaq. Günahlarımızı bağışlatdıraq. Buyurur ki, əlləti. Bu tövbə elə bir şeydir ki, ləm nufidha illa min fəzlihi. Bu tövbənin heç bir fəlsəfəsi yoxdur, heç bir səbəbi yoxdur, məgər Allahın fəzli. Bu Allahın fəzlindəndir, lütfündəndir, rəhmətindəndir. Baxın, hal-hazırda dünyada və yaxud da o zamanlar padişahlar ki var idi, şahlar ki var idi, onların da özlərinə məxsus qayda qanunları var idi. Hər kəs o qanunu tapdalayardısa, cəzalanmalı idi. Heç bir, yəni ən azından mən bilmirəm ki, belə bir şey var ki, insan bir dənə cinayət edə, hər hansı bir hakimiyyətin, hər hansı bir dövlətin qanununda, o deyir ki, mən tövbə elədim, artıq o cəzalanmayır. Və şəxsi məsələlərdə ola bilər olsun. Amma ictimai məsələlərdə insan nə qədər böyük günah etsə də, Allah Teala onu eləyir, tövbə eləsə, peşman olsa Allah Teala onun günahını bağışlayır və cəhənnəmdə yandırmayacaqdır. Bu Allahın lütfündəndir, rəhmətindəndir, mehribançılığındandır. Fələv ləm nə'tədid min fəzlihi illa biha ləqəd həsunə bəlauhu indənə. Bu ki, Allahın fəzilindən, rəhmətindən, lütfündən, əgər heç bir şeyi hesaba gətirməyək, məgər bu tövbə məsələsini bu kifayət edər ki, Allah Teala bizi elə bunun vasitəsilə imtihan etsin. Yəni Allah Teala'nın bütün nemətlərini qoyaq kənara. Elə bu fəzlini nəzərə alsaq ki, biz günah edəndə dərhal bizi cəzalandırmır və bizə möhlət verir, əgər tövbə edib qayıtsın, günahları bağışlayarıq, bu özü kifayət edir. Və cəllə ihsanuhu ileynə. Tövbə elə bir şeydir ki, çox dəyərli bir ihsandır bizlər üçün, biz insanlar üçün. Lakin bizlər bunun qədrini bilmirik. Və cəsumə fəzluhu əleyna. Bu tövbənin vasitəsilə Allah Teala'nın elə fəzli biz üçün həddindən artıq böyükdür. Fəma haqəzə qanət sünnətu fit tövbə limən qanə qəbləmə. Çox gözəl məsələyə şeirli. Amma bu İslam ümmətinə aiddir. Allah Teala tövbə qapısını açıq qoyub, insan tövbə edəndən sonra günahları bağışlanır. Amma bu qayda qanun, tövbə məsələsində olan qayda qanun, sünnət fəma haqəza qanət. Belə deyildi limən qanə qəbləna, bizdən əvvəlki yaşayan ümmətlərdə. Allah Teala Quran-ı Kərimdə buyurur ki, fəbi zulmin minəlləzinə hadu, bu məzmunda o yəhudilərdən bəzilərinin o zülmünün vasitəsilə hərrəmnə əleyhim tayyibatı, bir sıra şeylər ki, pak idilər, biz onlara haram elədik. Dərhal cəzalanırdılar. Amma İslam ümmətində belə deyil. Ləqəd vəzəənnə ma la taqətə lənə bih. Allah Teala bizlərdən götürdü o şeylər ki, bizim qüdrətimiz yoxdur. Quranda Bəqərə surəsinin sonuncu ayəsində vardı ki, o şeylər ki, bizim qüdrətimiz çatmır, onlara qüdrətimiz yoxdur, imkanımız yoxdur həyata keçirməyə, ilahi onları bizdən götür günüm. Və ləm yükəllifnə illa vus'ən. Allah Teala bizə yalnız və yalnız qüdrətimiz və bacardığımız şeyləri təklif olaraq bizim boynumuzda qoydu. Və ləm yücəşşimnə illa yusra. Asanları bizə təklif elədi və istədi. Və ləm yedə
li əhədin minna hüccətən və la üzrən. Tərk eləmədi bizlərdən heç birimiz üçün müəyyən bir üzr və hüccəti. Baxın, bunlar hamısı Allahın lütfündən irəli gəlir. Davamında buyurur ki, fəl-haliku minna mən hələkə əleyhi və səidu minna mən rəğbə ileyhi. Həlak olan biz insanlardan əgər hər hansı birimiz həlakətə uğrayırıqsa, aqibətimiz xeyirli olmursa, onun səbəbi bizim özümüzdür. Allah Teala heç şəxsin həlakəti yoxdur. Allah Teala deyib, nə qədər günah etsən də tövbə qapısı açıqdır, qayıt tövbə elə, mən səni bağışlayacağam. Əgər sən etmirsənsə və yaxud o qədər günah edirsənsə, tövbə fikrinə düşmürsənsə, ölənə qədər günahla məşğul olursansa, bəs sən özü həlak elədin. Allah Teala tövbə qapısını sənin üçün açıq qoymuşdur. Və səidu minna mən rəğbə ileyhi. Biz insanlardan da hər hansı şəxs ki, xoşbəxt olur, səadətə çatır, nicat tapırsa, səbəbi budur ki, mən rəğbə ileyhi, Allaha rəğbət göstərib. Allaha meyl edib, Allaha tərəf addım atıb, tövbə qapısından istifadə edib, öz günahlarını bağışlatdırıb. Vəlhamdülillah, həmd olsun Allaha. Bi kulli ma həmidəhu bi ədnə mələikəti ileyhi. Allah Taala'nın o bütün mələkləri, hər o bir şey üçün ki, Allaha həmd və səna edib, biz də o şeylərin müqabilində Allaha həmd edir və əkramu xəliqətihi əleyhi. Allaha, ən əziz bəndəsi Allaha, Allahın onlara verdiyi nimətin müqabilində necə həmd edibsə, biz də deyirik ki, əlhəmdülillah, o formada Allaha həmd edirik. Və ərza hamidəyhi lədəyhi həmdən yəfzəlu sairəl həmd. Elə bir həmd və səna edirik ki, Allaha ki, bizim həmdimiz bütün həmidlərin hamısından üstün olsun. Necə üstün olsun? Kəffəzlə Rəbbinə ələ cəmi xəlqi. Necə Allah Taala'nın özü, öz varlığı bütün məxluqatın hamısından üstündürsə, bizim etdiyimiz həmddə mələklərin, peyğəmbərlərin, imamların, Allahın razı olduğu bəndələrin həmdi kimi olsun ki, bu həmd digər insanların, digər məxluqatların həmdindən üstün olsun. Thumma ləhul həmd. Yenə də Allah həmd və səna edir. Sonra onun üçündür həmd. Yalnız və yalnız ona məxsusdur həmd. Məkana kulli ni'mətin ləhu ələynə. Hər o nimət ki Allah Taala'nındır, amma bizə vermişdir. Bütün bu nimətlərin müqabilində də həmd yalnız və yalnız Allaha məxsusdur. Və əla cəmi ibadihil mazin vəl-baqin ədədə ma əhadə bi ilmu min cəmiil əşya. Buyurur ki, keçmişdə olan bəndələrinin hamısına verdiyi nimətlərin müqabilində, bundan sonra dünyanın sonuna qədər nə qədər insanlar gələcək, onlara müxtəlif nimətlər veriləcək, onların hamısının müqabilində Allaha həmd və səna olsun. Allahadır, Allaha məxsusdur həmd və səna. Elə həmdi ki, əhadə bihi ilmuhu min cəmiil əşya. Allah Teala onu hamısını elm baxımından əhatə eləmişdir. Yəni Allah Teala'nın vücudu, varlığı bütün şeyləri əhatə eləmişdir. Bütün varlıqlara verilən niməti müqabilində biz Allaha həmd və səna edirik. Və məkana kulli vahidətin minha ədəduha əzafən müzaəfə. Elə ədədi ki, neçə bərabər olsun. Sayı hesabı olmasın. Əbədən, sərmədən ilə yevmil qiyamə. Bu həmdimiz əbədi olsun, həmişəlik olsun ta qiyamət gününə qədər. Duanın sonunda İmam Əleyhisselam buyurur ki, həmdən la muntəhəli həddihi. Biz istəyirik ki, Allaha elə həmd edək ki, onun həddi hüdudu olmasın, nihayəti olmasın, sonu olmasın. Yəni ardıcıl olaraq Allahın ardıcıl nemətləri müqabilində Allaha həmd edir. Və la hisabə li ədədihi. Elə bir həmdir ki, onun ədədi hesaba gəlməsin. Və la məbləğə li qayəti. Onun sonuna əl çatmasın. Və lənqita li əmədihi. Onun axırını, necə deyərlər, əhatə etmək olmasın. Həmdən. Elə bir həmdir ki, yəkunu vuslətən ilə taətihi və əffihi. Elə bir həmdir ki, o həmd bizi çatdırsın Allahın itaətinə və nəticədə Allahın əff etməyinə. Yəni, sırf həmd elə dildə olmasın, əlhamdülillah, xeyr. Elə bir həmdir ki, bu neymətləri tanıyaq, bu neymətləri verəni tanıyaq, bu neymətləri verəni tanıdıqdan sonra bu həmd o səna etmək bizi yetişdirsin, nəyə? Yetirsin bizləri Allahın itaətinə və Allahın əffinə. Və səbəbən ilə ridvanihi. Bu həmd səbəb olsun, biz Allahın razılığını ələ gətirək. Riyakarlıqdan olmasın, məcbur olaraq olmasın, özümüzü kimlərə göstərək olaraq olmasın. Və zəriyyətən ilə məğfirəti, elə bir həmdir ki, bu həmd vəsilə olsun, vasitə olsun Allahın məğfirətini qazanaq.
və təriqən ila cənnətihi. Bu həm bizə yol olsun Allahın cənnətinə və xəfirən min nəqimətihi. Bu həm sənə elə ixlaslı şəkildə olsun, Allaha münasib olsun ki, bu bizə pənah versin, sığınacaq versin Allahın qəzəbindən, Allahın əzabından və əmnən min qəzəbihi, Allahın qəzəbindən bizi amanda saxlasın və zəhirən əla taətihi. Bu həmd o sənə elə gözəl olsun ki, bu həmd sənə özü kömək olsun, biz Allaha itaət edək və hacizənən məsiyyətihi. Həmd o səna etmək insanı bu yerə də gətirib çatdırar ki, günahla onun arasında mane olar. Biz həqiqi mənada Allah həmd o səna edəriksə, Allah Teala bu həmd o sənanı mane qərar verər, hicab qərar verər, ən məsiyyətihi, məsiyyətindən, günahından. Və ovnən əla təədiyyəti həqqihi. Elə bir həmd o sənayi ki, o həmd o sənə bizə kömək olar, Allahın haqqını biz əda edək. Allahın bizim boynumuzda çoxlu haqları var. Übudiyyət bir haqdır və digər hüquqlar ki, bəyan edilmişdir. Məxsusən də İmam Səccad əleyhissalamın hüquq risaləsində işarə olunmuşdur. Bu həmdin bu qədər bərəkəti vardır. Həm dünyada bizim əlimizdən tutar, bağışlanmağımıza səbəb olar, həm də Allahın razılığın, Allahın itaətin, Allahın məğfirətin, Allahın cənnətini qazanarıq. O tərəfdən də Allahın qəzəbi ilə bizim aramızda, Allahın əzabı ilə bizim aramızda bir maniyə olar. Allaha günah etmərik və Allahın hüququnu riayət edərik və vəzaifihi, Allahın müqabilində olan vəzifələrimizə əməl edərik. Həmdən nəsədu bihi fis-süəda. Elə bir həmd-u sənayi ki, bu həmd-u sənanın nəticəsi bu olar ki, biz də həqiqi səadətə çatıb, xoşbəxt olub, xoşbəxt insanların cərgəsində olarıq qiyamətdə. Ya əyyətuhən nəfsul mutmainnə, ey mutmain olan nəfs, irci ilə Rabbika radiyyətən mərdiyyə, öz Rəbbinin tərəfinə qayıdı. Həm o səndən razıdır, həm də sən ondan razısan. Fədxulu fi ibadi, daxil olur mənim o gözəl bəndələrimin cərgəsinə arasına, fədxulu cənnəti və cənnətimə daxil ol. İnsan bu dünyada Allahın verdiyi nemətlərin müqabilində bu qədər həmd-u səna edərsə, nəticəsi xoşbəxt olar, həqiqi səadətə çatan insanlar olaraq, səadətli insanların, peyğəmbərlərin, imamların cərgəsində olar. Fis-süədai min əvliyaihi, hansı ki onlar Allahın övliyalarındandır. Və nəsiru bihi, və qərar taparıq bu həmdin vasitəsilə fi nəzmiş şühəda, o şühədanın, şəhidlərin və yaxud şahidlərin kənarında qərar taparıq. Bisyufi ədaihi İnnehu veliyyun hamid ki, artıq burada da duanın sonudur ki, həqiqətdə burada suyuf, qılınc, xəncər mənasında da olsa da, yəni biz əgər istəyirik Allah övliyalarından, həqiqi səadətə çatan insanlardan olaq və şəhid insanların cərgəsində olaq, şəhadət məqamına çatmaq üçün də Allahın düşmənləri ilə biz xəncərlə vuruşaq. Əlbəttə o vaxt xəncər idi, insan canı ilə hər halda düşmənlərin müqabilində, Allah düşmənlərinin müqabilində dayana. İnnehu veliyyun, həqiqətən yalnız və yalnız Allah bizim vəlimizdir. Özü də həmidun, yeganə varlığı ki, həm də layiqdir. İnnəmə vəliyyukumum Allah. Vilayət ayəsində ilk olaraq Allah Teala özünü bizlər üçün, biz insanlar üçün vəli hesab edir. İnnəmə vəliyyukum, yalnız və yalnız sizin vəliniz Allahdır. Və rəsuluhu vəllezine amenullezine yuqimunəs-salat və yu'tunəz-zakat və hum rakiun. Elhamdülillah, bizə ayrılan vaxt daxilində biz eləyə bildik ki, Səhifə-i Səccadiyənin birinci xütbəsini tamamlayaq. İnşallah gələn verilişimizdə Səhifə-i Səccadiyənin ikinci xütbəsinə keçərik. Hamınızı Allaha tapşırıram. Və sallallahu ala seyyidina Muhammed və alihi tahirin.